aydan artıq bu yolları gəzirik. Gəzməkdən də artıq yorulmuşuq. Bugünkü günü biz gəlmişik bizim az sığortaya. Sığortada nə nazir var, Məmməd Məmmədov, nə nazir müavini Avtomobil Hacıyev var. Bizi qapıda bir dənə məmur qəbul elədi. Məmur dedi ki, nazir müavini gedirəm, çağırıram, gəlsin sizi qəbul eləsin. Sizi danışdırsın. Nazir müavini də bizdən atqaz elədi, bizi qarşılamadı, bizdən dinləmədi. Buradakı məmur köməkçilərindən bir neçə nəfəri bizdən danış söhbət apardı. Söhbət əsasında dedilər ki, bunu sığorta yox, sosial sığorta verir. Bir başqası isə dedi ki, bu sığorta deyil, prezidentin büdcəsindən ayrılmış 11 min vəsaitdir. Bu vəsaiti də prezident verir. Biz başa düşmürük, müvafiq orqanlarda bunu bizi sığorta adı ilə yönəldirlər, ancaq sığortaya gəlirsə atır prezidentin üstünə. 20 yanvar günü biz qəti qərara gəlmişik ki, minlərlə şəhid ailəsi ilə 20 yanvar şəhidlər günündə şəhidlər xiyabanının qabağını kəsəcəyik. 20 yanvara da bizim bu işimiz həll olunmasa, şəhidlər xiyabanının qabağını kəsəcəyik. Heç bir məmurun ora getməsinə icazə imkan verməyəcəyik. Hətta daxili medyalar gələcək çəkişə, o medyaları da qoymayacaq çəkməyə. Çünki onlar çəksən vurub olan medyaların aparatlarını qıracaq. Biz gəldik bura sığortada bir məlumat ala. Elə bir məlumat ala bilmədik. Bizə nəsə də. Sonra orada onlar üçün bir xanım dedi ki, xanım qatlı mənə dedi ki, buranın sığortanın üçüsü. Ki, bəs bu prezidentin büdcəsindən verilməlidir. Bu sığorta deyil. Bizə cavab verə bilmədi. Bugün biz gəldik sığortaya. Çünki yekunlaşdıraq, 4 aydır biz bu yollardayıq. Yekunlaşdıraq ki, görək ki, bu məsələnin əlli hardadır. Bizi hüquqşünas qəbul elədi. Hüquqşünas da ki, bizi dedi ki, ora ərizə yazın. Biz dedik ki, biz ərizələri yazmışıq, çoxdan ora daxil olub. 4 aydır bizə deyirlər ki, ərizə. Hər yerə ərizə yazıb veririk. Bizə hamısındakı yox cavabıdır. Başa düşmədik, nə demək istəyirlər bunlar. Bir iki şərtlər qoydum hüquqşünasının qarşısına, dedim ki, sən mənə deyirsən ki, ərizə yazır. Ərizə yazılıb, ərizə əsasında bu kağızlarda olan sübutları çıxadıram. Axır nöqtəsi də bankdır. Bank da mənə deyir ki, sənin burada sığorta hesabına pul köçürmüyüb. Sonda bizə dedilər ki, son fikirlərim oldu ki, bizlik bir iş yoxdur, siz prezident aparatına gedin. Çünki prezidentin büdcəsindən ayrılan 11 mini sizə oradan alacaq, siz 11 mini. Bizim, demək, bizdə elə bir qərar yoxdur ki, 11 mini biz verək. Bir də ki, əgər biz gözləyirik ki, ayın 20-sinə kimi, yanvar 20-sinə kimi bu məsələ yekunlaşdı. Müsbət həllini tapmasa, biz də biləcək, nə edəcək? Biz məcburuk ki, özümüzü yandıraq, öldürək, ya şəhid eləyək, şəhidlərimiz kimi şəhid eləyək özümüzü. Bizim başqa yolumuz yoxdur, çünki prezidentimizdən xahiş elədik, ona yalvardıq. Heç bir əsasla dinləmədi bizi. Yəqin ki, dinləmir də. İndi isə prezidentimizdən tələb edirik. Tələb qoyuruq ki, bizim işlərimizə baxsın və 11 mini bizim də almaq hüququ verilsin. Bir ola, qanun qanundur. Heç kim üçün istisna ola bilməz. Bu bir. İki isə deyirlər ki, 97-yə kimi alanlar yazılıb o qanunda ki, 97-yə kimi sığortanı alanlara bu sığorta şamil olunur. Amma qanunda elə şey oldu. Qanunda yazılıb ki, məsələn, fərmanın bəndində yazılıb ki, deməli, bu sığorta ödənişini alanlar bir də almasın. Yəni, biz qanunla da bilirik ki, bu sığorta ödənişi bir dəfəlikdir. Yəni, iki dəfə alına bilməz. Amma orada elə şey yazılmıyor ki, 97-yə kimi alanlar. Düzdür, bu həmin sığortanı alanlar olub 97-dən sonra. Yəni, məhkəmə qətnaməsi ilə, Binəqədi məhkəməsində idi, nə idi bilmirəm, orada həmin qanunun məhkəmə ilə aldılar. O onlar üçündür. Məsələn, 1100 manatdır, 550-500 manatdır, məsələn, sonra da 11 min manat. Yəni, bu ödənişi alanlara aiddir, bizə aid deyil. Həm də ki, özləri deyir ki, bu, həmin bu verilən 11 min manat sığorta deyil. Yenə təkrar edirəm ki, bu prezidentin büdcəsindən ayrılmış bu. Prezidentin büdcəsindən ayrılmış bu, onu ancaq prezidentdən tələb edə bilər. Ona görə də biz buradan qani olmuruq, getirib prezidentin yanına. Ayrı çarəmiz yoxdur. Elə bil ki, Azərbaycanda heç nə işləmir, nə haqq işləmir, nə ədalət işləmir. Haqq ədalət öz sözün demir. Heç kim də bizə dəstək olmur. Belə şey olmaz, valla biz cana yığılmışıq, bu yollarda qalmışıq. Şəhid anaları sürünür. Biz cavanıq, biz gəlirik hər yerə. Bu şəhid anaları gələ bilmir.
Biz indi az gəlirik, amma o birilərinin adından gəlir. Heç kim gələ bilmir, soyuqdur, rayondadır, xəstələnən var. Dəstdir, işdir, ucamadır. 11 minin verin, çıxın gedirsən. Biz indi Mehriban xanımdan, prezidentimizdən tələb edirik ki, bizim də şəhidlərimizi seçməsinlər. Bizim şəhidlərimiz, mən öz qardaşımı qabısanlığa basırıb, tərdən çıxardım, aparıb şəhidlə xeyvanına basırıb. İki daş qoymuşum. Sizə hansı köməkliyə eləmişsiniz, hansı yaxşılıq eləmişsiniz ki, indi deyirsiniz, biz sizə vermişik o 50 min rubl. Biz 50 min rubl zat almamışıq, biz bu dəqiqə istəyir, tələb edirik ki, bizim 11 min müavinətimizi bütün şəhid ailələrdir. 3 min şəhid ailəsinin nəyə görə seçibdir, nəyə görə seçilmədir, sosial deyil, bizlik deyil, prezident verdiyi qərardır. Biz prezidentdən indi tələb edirik. Tələbimizi yerinə yetirməsələr 20 yanvar günü biz hamımız, bütün şəhid ailələr, 3000 şəhid ailəsinin hamısını dəvət edəcək, şəhidlər xiyabanını qabağını kəsəcək, bizi orada öldürsələr də, bizi şəhid edəsələr də, biz şəhidlər uğrunda şəhid olmağa hazırıq. Bir şəhid bacısı kimi mən özümə söz verirəm ki, həmən 20 yanvar günü mən orada özüm bilirəm nə edəcəm, bütün gələn kanalların hamısını təhqir edib, təhqirdən sonra da bütün əlimə alacam, nəyisə onların bütün çəkilər, kameraların hamısını sındıracam. Ola bilsin 20 yanvara kimi bizim tələbimizi yerinə yetirsinlər. Olmasa 20 yanvar günü bütün dövlətlər bizim elədiyimiz şeyləri görəcəklər. Bütün biz şəhidlər hamımız, 3 min şəhid ailəsinin hamısı orada olacaq.